Gəlirəm yeni bir script faylı yazırdıram. Olsun. Script 200. Bu formada. Okey. İndi Rıfət. Yorul Rıfət, yorul. Okey. İndikator məntiqində uşaqlar bir növ deyək ki, bizim büdcəmiz var. Const budget 1000 manat büdcəmiz olsun, 10.000 olsun. Gedirəm indi proqramımı qururam. Proqramda nə olur uşaqlar? Köhnə ilk proqramları yadınıza salın. Yəni start olar, quit olar. Yəni starta basır, proqram icra olunmur. Nə vaxt ki quitə basılacaq? Ay sağ ol. Gedir indi o hissəni yazırıq. Promptdan istifadə edə bilərik. Const start program ya da mənalı bir şey yazaq. Is program running. Əgər proqram hələdir işləyirsə, is program running. Bunu bura yazmayayım. Fora gedəcək yoxsa. Yox, auto save-dən bağlayacağım ki, nə vaxt ki kontrol eləyəcəm, onda işləsin. Hə. Bir dənə də bura while atıram ki, bəs is programming nə qədər ki bu truedur, bu işləsin. Və bunu sonradan dəyişmək lazımdır deyə bunu const yox, let eləyərəm. Burada da yenidən soruşaram. User input for program state. Olsun, yəni belə uzunun ziyanı yoxdur ki, xeyri var. Bunu qısaltmaq asandır, amma ABC-ni qısaltmaq olmayacaq. Amma o şey qaytarmır. String. Necə? Prompt string qaytarır. Bəli. Number. Baxın, prompt həmişə string qaytarır. Hətta istənilən inputlar da string qaytarır. Okey. Burada deyirik ki, program başlasınmı? Və ya proqram başlasınmı? Yox, onsuz zaten başlayan kimi, başlamış kimi gedir. Proqram davam etsinmi? Bunu bizə nə lazımdır uşaqlar? True false lazımdır, düzdür? Ona görə promptdan yox, confirmlə eləyərik ki, bu zaten bizə true false qaytarır. Və elə buna əsasən də bunu dəyişərəm. Ki, sadə. Gedirəm istifadə edirəm, proqram davam eləsin. Okey, təzədən bu gəlir, təzədən bu gəlir, təzədən bu gəlir, təzədən bu gəlir. Cancel. Cancel edirəm, işləmir. İşləmədiyi üçün. Çünki mən gəlib burada bunu yenidən təyin edirəm. Ona görə də işləmir. Gördünüz? Gəlirəm bunu yenidən işlədirəm. Davam eləsinmi? Hə, davam eləsinmi? Hə, davam eləsinmi? Hə, davam eləsinmi? Yox, dayandı. Okeydirmi? Bu qədər. Kodun işləmə hissəsi bundan ibarətdir. Proqramın işləməsi və dayanması. Hə, getdim artıq məntiqi hissəni yazıram. Misal üçün, neynəsin? Nələrimiz olsun proqramda? Gedirəm məntiqi hissədən buradan planımı yazım. Pul daxil etmək. Pul çəkmək. Balansı göstərir. Okey, əla. Balansı göstər. Hə, indi burada görüm anlasa sizə functional programmingdə göstərirəm ki, hər şeyi functionlara bölmək nə qədər işimizi asanlaşdıracaq. Deyirəm ki,
proqram başlayan kimi proqram davam eləsinmi? Hə deyir. Daxil oluruq. Daha mənalı olsun deyə bunu kartı daxil edin falan da eləyə bilərdim. Daha artıq onu sizin zövqünüzə buraxıram. Bunu eləyən kimi uşaqlar ekrana nə çıxmalıdır? Bir menyu. Pul daxil eləmək, pul çəkmək, balansı göstər. Düzdür? Gedirəm onu yazıram. User input. User input olsun prompt. Promptda da sətir kimi olsun. Seçmək istədiyinizə klik edin. Seçmək istədiyiniz rəqəmi daxil edin. Rəqəmi daxil edin. Köhnə proqramlar kimidir. 1-ə bas, 2-yə bas. Save eləyirik. Ok deyən kimi köhnədən qalıb deyə uşaqlar gəlir burada göstərir. Bu formada artıq dəyərimizi daxil edirik. Aha, hə. Bundan sonra gedib artıq hər birinə görə, bu user inputuna görə strict dəyərim var deyə nə olacaq? 1, 2, 3 də düzdür? Başqa heç nə olmayacaq ki? Ay sağ, onda switch case istifadə edərəm. Deyərəm user input. User input əgər 1-dirsə, buradakı işi görəcəm. 2-dirsə, buradakı işi görəcəm. Bu formada. Okeydirmi? Sual varmı? Hə. Gəlib deyəcəm ki, pulu daxil eləmək. Pulu daxil eləmək üçün nə lazımdır mənə? Əvvəla məbləğ bilməliyəm, düzdür? Və bu məbləği də buna artırmalıyam. Bu ki dəyişəcək. Dəyişəcəksə nə olmalıdır? Əla. Gəlib deyirəm ki, bir dənə də user input istəyirəm. Və deyirəm ki, daxil ediləcək miqdarı yazın. Bu formada yazıram. Və deyirəm ki, budget plus bərabərdir user input. Normalda bu, yadda saxlayın, stringdir deyə toplayanda nə olar? Error-a görə, error, bildin nə demək istəyirəm? 1000-dirsə, üstündə 500 gəldə nə olacaq? 1000-in yanında 500. Ay, sağ ol, niyə? Çünki stringdir. Ona görə, hələ ki görünsün deyə bunu bu formada yazıram. Ya da alertlə verim ki, qəşəng görünsün. Save eləyirəm, cancel eləyək. Gəlirəm, deyirəm ki, proqram davam eləsin. Hə, neynəmək? Pul daxil eləmək. Daxil edəcək miqdar 100. Niyə? Asa. Bunu ya gedib parse int eləyə bilərəm uşaqlar bu formada. Bunun içinə yaza bilərəm və ya daha yeni versiya yazılışla qabağına bir dənə də plus ata bilərəm. Bu da eyni işi görər. Proqram davam eləsin, hə, pul daxil elə bu qədər. 500 əlavə eləyək. Eyni şey oldu. Ha, save eləməmişəm uşaqlar. Yumru hələ buradadırsa, deməli save eləməmişəm. Proqram davam eləsinmi, hə. Ödəniləcək miqdar 250. 10.250 manat. Okey. Gedirəm indi ikinci hissəni yazıram. Parse int sinonimidir. Deyək ki, ha bunu yazdım. Ha bunu yazdım. Yox, məsələn, biz plus bərabərdirə bilirik də. Yox, qarışdırma. Bu sadəcə bununla bu sinonimdir. Yox, belə yazsaq. Ya, bunun hansısa bir mənimsətmə və ya toplama operatoru kimi düşünmə. Sadəcə budur. Yəni rəqəmə çevirir bu.
Müəllim, number-ın hansısa bir şey var, nəticəsi. Biz number-la eləsək, parsing-lə eləməsək, nəticəsi var. Hə. Onlar onun tipini dəyişir deyə əsla şeylərdən istifadə eləməkdən qaçınırıq. Array də new array deyib yarada bilərik. Dokumentasiyanın özü deyir ki, onları yazmayın, performans cəhətdən itirərsiniz. Həm də gözlənilməz nəticələrlə qarşılaşarsınız, müqayisədə özəlliklə. Okey, gedirəm digər hallar yazıram. Deyirəm ki, burada göstərməsin, çünki bu göstərmə işi balansı göstərir, üçün vəziyyətdir və ya nə olsun, burada göstərsin. Gəlirəm digər hissələrdən yazıram artıq. Pul çəkmək. Pul çəkəndə nə olacaq uşaqlar? Eyni. Misal üçün, buradakı artıq eyni. Burada diqqət edilsə eyni şey yazmışdım burada. Amma yeni iş girdi. Səbəbi skopka. Okey, bunları gedək dəyişək, eləyək. Çəkiləcək miqdar. Withdraw olar. Daxil edəcək də. Daxil etməyin, cash-in deyək hələ ki. Cash-in, belə bir şey deyək, görək. Daxil ediləcək yox, artıq çəkiləcək. Çəkiləcək miqdarı yazın deyirəm və bunu sıxıram. Və bunun üçüncüsündə isə gəlib deyirəm ki, neynəsin? Sadəcə alert. Deyirəm, bir dənə budgeti göstər, bəsdir. Və hətta proqram runningi də gəlin daha da gözəlləşdirmək üçün buradakı optionlardan birini əlavə eləyək. 4-ə bassa proqram dayansın. Bu formada artıq yuxarıdakı hər dəfə soruşmağa ehtiyac yoxdur buna. Cancel deyirəm, refresh deyirəm. Artıq mənə birbaşa bu gəlir. Pul daxil eləmək, balans çəkmək, balansı göstərmək. 3. Balansımı göstər, 10.000. Pul daxil elə, 200. Bu qədərdir. Bir dənə də pul daxil elə. Nə qədər olsun? Biraz çox belə bir şey eləyək. Bu qədər pulumuz oldu. Gedək pul çəkək. 30.000 çəkək. Aha, səhv elədik. 27.000. Belə şeylər üçün məsələn error handling eləmək lazımdır ki, həqiqətən də type number-dırmı? Əgər elədirsə çəkmək olsun. Balansı göstər deyək. Artıq buradakı toplamağa çalışdı. O errora görə kod işləmir. Geri bir də refresh deyirik. 3 deyirəm, 10.000-im var. Pul daxil elə, 2.000 daxil eləyək. 12.000-imiz oldu. 8.000 çəkək. Pul çəkmək. 8.000 çəkirik, 4.000 qaldı. Proqramı dayandırmaq istəyirik, 4-ə basaraq dayandır. Okeydirmi? Sual varmı? Hə. Proqram dayansın, aşağıda qeyrəyəm, siz Yaxşı. İndi mənim proqramımın kodları həm biraz səliqəsiz görünür, düzdür? Həm də error handlingim yoxdur. Yəni adam gəlib bura asıdfıcı yazsa, düzün qırılmır, amma mənə bir xəbərdarlıq falan da çıxmır. Belə bir şey yaza bilərəm, misal üçün. Alert 1 ilə 4 arası rəqəm daxil edin. Ki adam nəsə başqa bir şey yazsa, proqresi yeniləmək lazımdır. 1 ilə 4 arası rəqəm daxil edin, çıxır. Amma bununla yanaşı, misal üçün, balansı göstər deyirəm, mini göstərir. Pul daxil eləmək istəyirəm. Pul daxil eləməyə bunu yazıram. Proqram getdi, şimdi alındı. 5 işləm.
Düzdür? Hə. Mənim işim nədir? Bunlar da yoxlamaq. Gəlirəm artıq burada gələn dəyərin tipini də yoxlayıram. Ki bu bəs bəli turning turneri yox, ehtiyac yoxdur. Sadəcə bu tiplərini yoxlayacağam ki, gələn həqiqətən də rəqəmdir. Bəli. Yox, ifdən ehtiyac olmamalıdır. İfsiz görüm yaza bilərəmmi? Cache in-in baxacam ki, gələn dəyəri nədir? Misal üçün gedirəm. Promptun qabağına yazıram artıq ki, kodum səliqəyə düşsün. Səliqə deməyək də, yəni biraz daha oxunaqlı olsun. Görək. Buradan da loqa verək onu. Belə deyək ki, proqramın məntiqi hissəsini qutarmışam. Başlayıram oynamağa ki, daha sonra oynamaq deyəndə error handling eləməyə. Buna error handling deyirlər ki, yəni qırıla biləcək yerləri artıq başlayıram təmir etməyə, çalışmağa. 3 ver, məbləğim bəllidir, pul daxil elə 1000. Okey. Pul daxil elə. Aha. Əgər not a number-dırsa, yoxlayacam ki, əgər cache bunu belə yoxlaya bilərəm. Aha. Əgər not a number-dırsa, break. Ya ardını oxumasın da. Bundan sonraki toplama əməliyyatını eləməsin. Burada bunu yazıram. Gedək görək uğurla eləmişəmi. Məbləğim nə qədərdir? 10.000. Daxil edirəm. Pul daxil eləmək. Proqramım qırılmadı. Asa, buradan da bir dənə xəbərdarlıq eləyim ki, rəqəm daxil et. Rəqəm daxil et. Deyirəm 1. Özəlliklə bu cür işləyəndə gərək refresh eləyək. Hə. Məbləğim bu qədər. Pul daxil edirəm. Rəqəm daxil edin. Əla. Rəqəm daxil edin. Problemsiz. Okeydirmi? Amma indi balansdan çıxarında problem var da, düzdür? 2-yə basıram. Gəlirəm belə bir şey. Getdi. O funksiyası metoda çevirirsən. Ay yaşa. Eyni şeyi gəlib kopyalaya bilərəm. Yəni gələrəm bunu, atarım bura. 2 bəs. Əgər widthdraw widthdraw əslində belə yazılır. Səhv eləmirəmsə. Çöp yerdədir. Okey. Ki artıq amma sadəcə burada nə oldu? Kod təkrar eləmiş oldum. Yəni özümü təkrar edirəm, hiss eləyirsinizsə bəzi yerlərdə. Və bu kod təkrarının da qarşısını almaq üçün, amma yəni işin gözəl cəhəti artıq nə yazsam, yəni o özünü öldürsə də proqramın qırılmır. İndi ola bilər ki, hansısa case-də qırılsın, ona görə test eləmək lazımdır. Ona görə məsəl üçün sırf sahə var ayrıca. Ki biz özümüz də test edirik amma yəni automation testləri proqramist yazır. Pul daxil eləmək, yəni bu qədər. Pul çıxartmaq. Rəqəm daxil edin, əla. Pul çıxartmağa 100. Pul çıxartmaq. Oldu. Başqa bir bug. Yəni işte var olanın dalcağın bankına götürə bilməzsən də, düzdür? Artıq onu yoxlamaq lazımdır ki, əgər asa, yəni deyəcək ki, əgər
budget kiçikdirsə literavdan break və əvvəldə də bir dənə alert ki balansınızda kifayət qədər məbləğ yoxdur. Okeydirmi? Proqramı saxlayıram, bir dənə refresh deyirəm, getdik. Pul çəkmək istəyirəm. Bir ağıllı ol. Pul daxil eləmək istəyirəm. Burada artıq yuxarı hədd falan qoya bilərik də ki, işte limitdəsin ki, bizim bu cür hesab üçün 5000-dən artıq əlavə eləməyə icazə vermirik. Əgər əlavə eləmək istəyirsə, premium abunə olun və s. Baxır, yox, sən çox böyük ödəniş eləsən, özü ölkə xaricinə hələ. Baxın. Okey. İndi proqramı uşaqlar yazıb qutarandan sonra nə etməliyəm? Optimallaşdırmalıyam. Gedirəm, baxıram ki, burada mən bəzi şeyləri təkrarlamışam və özəlliklə bunun hər bir hissəsini funksiyaya çıxarda bilərəm mən. Yəni, buradakı ümumi məntiqim var. Gəlin buradan kodumun məntiqi hissələrini yazım. Misal üçün, function, end game, end program. End program nə eləsin uşaqlar? Heç nə, bunu icra eləsin. Sonra bir dənə də function, logger. Dedim, mənası olacaq, çünki eyni şey eləyir. Ona görə də bunu da çıxartmıram. Əslində bunu belə aciz saxlaya bilərəm, çünki tək sətir idi. Sadəcə indi functional yazmağı göstərmək üçün hamısını çıxardacam. Log, yox, alert, budget. Əslində mənasız deyib bunu çıxartmağım, yəni zaten eynən, ona görə bunu çıxartmıram. Bu hissə, misal üçün birincidən başlayaq, promptdan dəyər almaq, onun əgər none-dırsa, break var burada, break-i eləyə bilməyəcəm əgər bunu function'a çıxartsam. Amma bunu else halına yazıb da çıxarda bilərəm. Buradan da şərtlə yoxlayıram ki, əgər bu haldadırsa belə olsun. Okey. Gəlirəm, bu hissəni kommentariya alıram. Adı nədir bunun? 1. 1 nə idi? Pul daxil eləmək. Misal üçün, make cash in. Gördüyünüz kimi break error qaytarır ki, mən artıq forun və yaxud switch case-in içində deyiləm ki, sən bunu işlərəsən. Dolayısıyla məcbur burada bu bir hissəndə nə edirik uşaqlar. Amma funksiyada nə var idi? Break yox idi. Nə? Ay əşə. Return-dən əvəzləyirəm. Bitdi, getdi. Gəlirəm. Misal üçün, bu hissəni də bu formada yazıram. Buradan, misal üçün, funksiyanı pure function eləmək üçün, pure, yəni pure function nədir uşaqlar? Əgər verilən parametrlər həmişə eynidirsə, alınan cavab da eynidirsə, bu pure functiondur. Yəni, AB-ni daxil eləyəndə eyni cür, 2-4 verəndə həmişə mənə 8 verirsə, bu puredur. Yox, amma misal üçün 2-4 verirəm, bir dəfə 8 qaytarır, bir dəfə 9 qaytarır. Hə, bu artıq impuredur, yəni saf funksiya deyil. Gələcəkdə fetch, yəni sorğu atmaq və ya timeout funksiyonları falan kimi funksiyalarda bunu görəcəksiniz ki, bəzi funksiyalar pure function deyil. Okey, amma burada siz məqsədim nə idi? Buradan dəyəri buradan götürün ki, sabah bir gün başqa budget olsa, oradan da istifadə edə bilsin, misal üçün, əgər ehtiyac varsa. Gəlirəm buranı
make cache-in deyirəm. Budget-ə ötürürəm. Misal üçün buranı da götürürəm. Atıram bura. Hələ ki sadə formada göstərirəm ki, belə eləyə bilərik. Birazdan bunu da optimallaşdıracağım ki, bunların da öz aralarında parçalaya bilərəm əslində. Amma artıq baxıram da ehtiyacıma görə. Misal üçün, bu çox kiçik proqramdır. Hətta bunu funksiyona çıxartmasaydım da, yəni baxan kimi başa düşülürdü və səliqəli idi qismən. Burada da yenə eyni budget-ə ehtiyac var. Budget-i göndərirəm. Və diqqət edirsinizsə, bura artıq yəni baxanda göz yorulmur. Bilinir ki, nə iş görəcək də. Birə basanda make cache-in funksiyası işləyəcək sadəcə. Всё. Breakləri return eləyirəm. Bəli. O vizualsız göstərsinlər funksiyanı. Daha da rahat eləmək olur ki. Necə? Sadəcə belə hansı sənsiyyəsə o metod çevirə bilirsiniz. Siz bir də belə əllə yazırsınız, onu rahatlıqla söyləmək olur. Bilirsiniz deyirəm. Hə. O istədiyiniz sətirləri seçirsiniz. Aha. Sağ kliklə metod çevirmək olur. Hə, okey. Yəni elə də eləyə bilərsiniz də indi hələ ki bunun üzərindən keçsəm. İndi məsələn kontrol sual da var da məsəl üçün. Amma mən kontrol KC-yə öyrəşmişəm. Çünki OJ rahatçılıqdan asılıdır. Okey. Yaxşı. İndi mən gəlirəm baxıram ki, bunları da bölə bilərəmmi? Diqqət edirsinizsə, yuxarıdakı sətir və bura. Və bura, və buralara baxın uşaqlar. Bura və buraya. Bura bir dənə baxın. Ona bir də input deyirlər. Bu iki hissədə neyniyir? Dəyişən bir dənə hissəsi var da. Yəni burada cache-dir, burada withdraw. Qalan hər yeri eynidir. Cache-in or Buranı da bir dənə funksiya çıxarda bilərəm. Düz indi o qədər ehtiyac varmı? Amma indi misal üçün göstərmək üçün çıxardacağım ki, misal üçün buradan daxil olsun, buradan da gəlsin. Okey, əsla çox da çıxartmıram, çünki daha bundan o tərəfə də ehtiyac yoxdur. Amma əslində təkrarlı hissələri çıxarda bilərdim. Və ya, misal üçün, yazdım, qutardım ha. Bu o demək deyil ki, bu proqram mükəmməldir. Oturub biraz da baş sındırıb fikirləşirəm ki, bundan da yaxşı necə yaza bilərəm. Ola bilsin ki, bütün kod base-i sildim, təzədən yazdım. Yəni, o da çox normal bir şeydir. Yəni. otur belə bir şey. Hətta o əməlli başlı bacarıqdır ki, yəni, misal üçün, proqramist bir yerdən sonra görür ki, bu o deyil, bütün opsi silir, təzədən yazır. Yəni, indi belə deyək də, burada heç nə qədərdir? 50 sətir yoxdur, amma misal üçün 1000 sətri silib təzədən yazanlar olur ki, Boşuna gəlmə yazıyor. yəni daha yaxşı getmək olar, yəni. Bunun errorunu həll eləməkdənsə, bunu sıfırdan gedək, daha strukturu, daha sərin. Bəli. Okey, sual var mı uşaqlar? Hə. Ne oldu? Şey yoxladığı function hissəsində nano olmaması. Aha. O hazır metoddur. Bəli. Bərabər deyilən eləyə bilərdin əslində. Amma yəni hazır var da ki, is nandırsa, true qaytarır, yoxdursa false qaytarır. Okey, yəni bu formada uşaqlar istifadə eləyə bilərsiniz. Əvvəlki proqramlarda eyni məntiqlə yazılırdı. Yəni C++-da yazsaydınız şeydə də, yəni konsol tipləri varsa, 1-ə basanda bu olsun, 2-yə basanda bu olsun. Yəni arxada bu cür. Uşaqlar yoxdursa da iznanı özünüz də yaza bilərsiniz. Yəni çətin bir şey deyil. İznanı özünə çeviriblər, amma funksiya olur. Da bəyəm, misal üçün, yoldaşının dediyi default name məsələsi, misal üçün, functionlardakı. Onun özü də əvvəllər belə yazılırdı. Konsol loqun arxasında nədir? Onun üçün mənbə koduna görə bax. Əla. Console log adi JavaScript-də özəlkən, misal üçün deyə bilərsən ki, alertin arxası nədir? Alertin arxasında nədir? Alertin arxası brauzerin özüdür. Özü. Brauzerin özü bizə bunu verir ki, al istifadə elə. Ona görə misal üçün biz bunu Node.js-də istifadə eləyə bilmirik. İndi misal üçün əgər maraqlıdırsa, misal üçün high funksiyasında name var ha. Bu name-ə ki biz default dəyər verə bilirdik ya. Ruslan dili var ya. Ha, misal üçün Ruslan. Ruslan dili eşitmişsin. Mən deyirəm ağıllı başı nəsə deyir ya. Dəsə qulaq. Murat dinədir. Okey.
Hay 1 deyirəm və ya hay 2. Deyək ki, bu kəşf olunmayıb və ya bu proqramlaşdırma dilinə əlavə olunmayıb. Necə yazılır uşaqlar? If atırdılar bir dənə. Name əgər undefineddirsə, onda name bərabərdir Ruslan. Yuxarıdakı ilə aşağıdakı eynidir uşaqlar. Yəni əslində bu kəşf olunmayan vaxtı bu var idi. Kəşf olunma deməyək də, yəni bəli. Yəni arxada yazılış əslində bu cür. Ki onda yoldaşınız yadına saldı. Hə. Okey. Ki bu formada. Sual var mı? Okey. Bir dənə bu kəşin məntiqini, bu konsol məntiqini yadda saxlayın. 5 Murad, orta sıra, arxa sıra, telefona baxanlar. Hər sıra. Qabaq sağ. Hə, iplə oynayın. Okey. Gəlirik uşaqlar, indi sizə başqa bir sadə, çox sadə, amma mütləq soruşulan və çox yerdə istifadə olunan bir şey göstərəcəm. Functionlar, amma functionların yüngül bir qaydası. Deyək ki, function var və olsun da olsun, şey olsun. Buradakı function uşaqlar, functionun adı find. Belə bir functionum var. Bu function başqa bir function alır. Əlim konferanslar yapıyor. Yığı. Get bura mısın lan? Birkaç arası var. Gedən şey Doğru belə. Sən Məndə doğru. O taxanda bir dəfə olur. Doğru kalsın zannet edin. Okey uşaqlar. Bu formada və ya sizə asan da olsun deyə bunu ayrıca yazım. Bir dənə də funksiya var. Hansı ki check out. Check out-a A gəlir və ya num deyək. Və bunu return-də num sadə funksiyalarda düzdür uşaqlar. Orta sıra. Bu find metoduna bax, buralara diqqət edin. Söz olaraq da yazıram mütləq soruşular. Yəni soruşulmasa belə, yəni sualın içində bunun adı keçər. Callback və high order function. Callback-i mütləq eşidərsiniz. Baxın, indi bunu bura function kimi göndərim. Buna bir dənə array gəlsin. Bir dənə də callback gəlsin. CB də yazılır. İstədiyiniz adı qoya bilərik. Əsasən belə yazılır. Nə edir bu uşaqlar? Əgər bir function parametr olaraq başqa bir function alırsa, alan, götürən, udan, yəni özü high order function adlanır. Burada high order function find metodudur. Parametr high order function'ı qısaltmışam. Parametr olaraq alınan check od isə eyni. Okeydirmi? Yeyilən, belə bir şey kimi düşünün də. Super Mario, yox, Pac-Man kimi düşünün. Yeyilən callback-dir, yeyən high order function-dır. Götürüb bu funksiyanı istifadə edən high order function-dır. Parametr olaraq gələn callback-dir. Və buradakı CB
callback-dir. İndi görün nə edəcəm uşaqlar. Deyirəm ki, bura bir dənə array gəlir. Bu array-i gəzirəm və əgər bu array-in hər bir array-nin incisi doğrudursa, onu ekrana çıxardıb və ya return eləyirəm, funksiyam bitir. Orada callback nədir? Başa düşmədim. Göstərəcəm. Bunu başa düşdünüz onsuz da demək olar JavaScript-də 10% sualların hamısını tutdunuz. Bu nədir uşaqlar? Lazım hətta bütün array metodların custom yaza bilərsiniz bu başa düşsəz. Check out deyirəm. Hətta bu funksiyanı bura göndərim. Diqqət edilsə bunu çağırıb göndərmədim. Elə bu formada göndərdim. Hə, burada baş verən nədir? Bu find-da bir də array-imizi göndərək. Misal üçün 3, 4, 5. Birini o birini. Əslində bu şeyi tapmadı. Qoyun buna bir dənə şey deyək. Axtarılan. Ya da bu filtr oldu. Search da olmadı. Okey, heç nə olmaz. Hansı ədəd check Check number. Allah check number. Ki axtardığım rəqəmə gələn rəqəm bərabərdirsə, misal üçün. Target. Bərabərdirsə targetə nə olsun uşaqlar? Targeti qaytarsan, əks təqdirdə heç nə. Qısa yazılışı necə yaza bilərəm? Bu tərəf doğrudursa, bura olsun, yəni bunsuz. Okeydimi? Yoxlamaq üçün belə bir şey eləyirəm. Bir dənə bu callback-lə şeyi başa düşün. High order function hansı oldu burada? Fine. Callback hansı oldu? Check. CB və ya yəni bura nə ki gəlsə, burada check out gedib də, düzdür? Check number. Aysa. Okey. Gedirəm bu check number-i yoxlayıram. Görək həqiqətən də düzmü işləyir. Deyirəm ki 10 var, bir də 5 var. False deyir, çünki 15-ə bərabər deyil. 10 desəm, nə deyir? Heç nə demir, çünki autosave-dədir. 10 desəm, həmin rəqəmi qaytarır. Okeydimi? İndi gedib bundan istifadə eləyib. Gedib deyirəm ki, bura bir dənə də target gəlməlidir artıq. Ki, yəni axtarılan. Hətta onu birinci götürək, callback sonraya qalsın. Axtarılan callback və array. Callback-ə həm array-mi göndərirəm, daha doğrusu array-in incisini göndərirəm və targetimi göndərirəm. Bu formada artıq mən nə etmiş oluram? Belə bir şey yaratmış oluram ki, istənilən array-də, indi buna baxarsınız, array-im olsun. İstənilən array-də array-i göndərirəm. Daha sonra axtardığımı göndərirəm. Olsun. Axtardığım 7. 7 varmı? Yoxdur, false qaytarır. Əgər 7-ni tapırsa və
callback function check number. Bunu göndərir. Və resultı loqa verir. Gəlir mən işini qaytarmır. Çünki save eləməmişəm. Gəlir burada 7-ni qaytarır. 7 olmayaydı gəlib heç nə verməzdi. Çünki find metodu əgər heç nə tapmırsa heç nə qaytarmır. Əgər heç nə tapmadığı halda belə bir şey edə bilərəm ki, heç nə tapmasan -1 qaytar. Və ya tapmadı qaytar. Çünki bu forun içində heç vaxt return'u görməsə, əvvəl axır çöldəkinə düşər, düzdür? Bunun indi daha başqa formasını göstərim sizə. Bəli. Yəni kənarda funksiya yazırsınız, sonra onu çağırırsınız da. Eyni. İndi gəlin sizə bunun daha realda istifadə olunan, çünki normalda buna biz anonim function veririk. Belə deyil, yəni belə də verə bilərik. Amma əsasən bu necə olur uşaqlar? Find metoduna gəlib biz sadəcə callback-i veririk. Və callback-ə deyirik ki, əlimizlə veririk. Baxın, callback-ə deyirik ki, sənə rəqəm gələcək. Həmin bu rəqəm bərabərdirsə, misal üçün 9-a, bu bir funksiyadır da, düzdür? Bu funksiya birbaşa göndərdim da. Gedirəm, baxıram. Buradakı target yazmışdım, artıq ona ehtiyac yoxdur. Undefined deyir. Return -1 eləyək. Ki, heç nə tapmayanda bilək ki, nəsə qaytarır. 9-u əlavə eləyirəm. Save eləməmişəm. Gəlir 9 varsa 9-u qaytarır. Bir damcı bunu başa düşün, narahat olmayın. İlk dəfədən bayağı çətin olar başa düşmək. Amma sadə bir də üzərindən gedin. Mənim funksiyama, bəli. O yuxarıda yazmışdı callback. Aha, callback. Mən dedim onun yerinə callback funksiyanı yazırsınız. Zaten əslində bir növ elə olur. Yəni bura mən ikinci parametr olaraq nə yazıramsa. Yaza bilməlidir, çünki bunlar parametrdir. Aşağıda yazsın. Bilirəm mən, başa düşürəm. Okey, bir dənə şey hamı qulaq sonra şey eləyərik. Müzakirə eləyərik. Bax buradakı callback, yəni funksiya gəlir bura. Buradakı callback-ə baxın. Həmin funksiyanı da çağırır. Burada. Birinci dəfədə başa düşməsəz narahat olmayın. Bu ilk dəfədən qavranması çox-çox çətindir. Ay sağ. Gəlirəm bu funksiyanı hər bir forda, forun hər bir elementi üçün çağırıram yenidən. Bu funksiya nə qaytarır uşaqlar? Bu ərriyin i'sini alır namın yerinə. Ərriyin i'si buna bərabərdirsə true, deyilsə false, düzdür? Gəlir birincisinə baxır. True'dur, false, false'dur. Gəlir fırlanır, 9-a çatır. True qaydır, return ərriyin i'si. Okeydimi? Sual varmı? Vardır. Çünki bu birinci dəfədir. Amma sırf baxın bu formada array metodları var. Bu var idi ha. Bunu mən özüm custom yazdım. Sizə bunun prototype-la tam əslində göstərərəm. Yəni eyni yazılışdır. Bir dənə zistdən istifadə olunur. Və prototype. Bu includes yox, find metodudur. Find metodunun içinə uşaqlar baxın. Eyni şey yazacağım. Burada nam yazmışam. Bunları x eləyirəm. Yəni fərqi yoxdur əslində bu parametrdə istədiyimizi verə bilərik. Baxın, ikisi də eyni şey verir. Görək tapmayanda nə verir? Tapmayanda undefined verilmiş bu. Elə bizdə də undefined qalsın işte. Okeydimi? Əslində array'in özünün belə metodu var. Amma deyək ki, kəşf olunmayaydı, belə yaza bilərdik. Sadəcə bizimkinin tək fərqi nədir? Array'in özünü də istəyirik. Hə, array'in özünü istəməzdik, onda prototype ilə yazardıq. Array'in özü nöqtə prototype my find artıq qalanını tamamlayıram. Eyni cür yazılır. Amma bu array'in yerinə artıq uşaqlar this olur.
This nədir falan gələcəm onlara. Okay. Hələ ki bir dənə bu callback-in və bunun yazılma formasını yadda saxlayın və biraz dərk eləməyə çalışın.